Növbəti sosial media xəbərini təqdim edirik. Gecə saatlarında İsrail ordusunun qırıcıları Hizbullahın Beyrutdakı komandanlığının qərargahına zərbələr endirib. Aviazərbələr nəticəsində gördüyünüz kimi gərgin anlar yaşanıb. Bəli, biz yenə də insan faciəsini müşahidə edirik. Yenə də davam edən müharibələr fonunda mülki əhalinin əziyyət çəkdiyinin şahidi oluruq. İsrail ordusu Hizbullahın Təl-Əvivə ballistik raketlər atdığını bildirib və Hizbullah artıq Təl-Əvivi hədəf olaraq götürür. Vəziyyət hər keçən gün daha da gərginləşir.